Prezident İlham Əliyev Türkiyə Ali Məhkəməsinin baş prokuroru Bəkir Şahinin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bütün sahələrdə uğurla inkişaf etdiyi vurğulanıb. Prokurorluq orqanlarının həyata keçirdiyi əməkdaşlığın bu münasibətlərin inkişafı baxımından önəmi qeyd olunub. Söhbət zamanı Türkiyənin bu sahədəki təcrübəsinə toxunulub. Azərbaycanda prokurorluq sahəsində aparılan islahatlardan danışılıb görüşdə əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparılıb